Mən həkiməm, mən sizin yanınızdayam. London Universitet Kolleci Xəstəxanasının reanimasiya şöbəsi. Bu ağla sığmazdır və biz hələ pik həddinə çatmamışıq. Bura koronavirusla aparılan mübarizənin ön cəbhəsidir. İki nəfərdən başqa digər xəstələr COVID-19-a yoluxanlardır. Biz çoxlu sayda xəstə axınının qarşısında duruş gətirə bilməyəcəyik. Bu şöbənin bütün xəstələri kritik durumdadırlar. Hər gün bu döyüşdən kimsə qələbə ilə çıxır, amma ölənlər də var. Bütün şöbələrimiz COVID-19-a yoluxmuş xəstə axınını gözləyir. Onların sayı bizim qəbul edə biləcəyimizdən də artıq ola bilər. Bizlərdən heç biri belə bir halla rastlaşmayıb. Əvvəllər bura əməliyyat sonrası palata idi. İndi COVID-19-a yoluxmuş xəstələr üçün reanimasiya şöbəsidir. Mən 23 ildir reanimasiyada işləyirəm. Hətta Londondakı terror hadisəsindən sonra mən belə bir şey görməmişdim. Heç vaxt xəstəliyin belə sürətli yayılmasının şahidi olmamışam. Xəstələrin çoxu səhhətində problemi olan yaşlılardır. İndi anlayıram ki, sadəlif olmuşam. Elə bilirdim ki, xəstələr ancaq səhhətində problemi olan qocalar olacaq. Burada 40-70 arası xəstələr də var. Çoxunun yüksək təzyiqi, diabet və ya tənəffüslə bağlı xəstəliyi var. Bəzi cavan adamlar yaxşı durumdadır. Burada olan xəstələrin ağır pnevmoniyası var. Süni tənəffüs aparatına qoşmaq üçün xəstələrə narkoz verilir. Bu vəziyyətdə onlar 2 həftə qala bilərlər. Xəstənin vəziyyətini yüngülləşdirməyin bir üsulu onu qarnı üstə çevirməkdir. Bu oksigenin ciyərlərə daxil olmasını yaxşılaşdırır. Mühafizə geyimində 2 saatdan çox qalmaq olmur. Şiddətli baş ağrıları başlayır, ağzımız quruyur və biz onu çıxartmağa məcbur oluruq. Ünsiyyətə asanlaşdırmaq üçün önlüklərin üstünə adlarımızı yazırıq. Ünsiyyət üçün rasiyalardan istifadə edilir. Maskalar telefondan istifadəni çətinləşdirir. Burada iş növbəsi 12 saatdir. Normaya görə isə həftədə 60 saat olmalıdır. Düşünürəm ki, bizim ailələrimizə də indi asan deyil. Uşaqlarım və həyat yoldaşım indi evdədir. Bu hardasa həyatımı asanlaşdırır. Mən işləməkdə davam edirəm, bütün gün məşğul oluram. Onlar mənim burada nə ilə məşğul olduğumu bilmir. Onlar bilmir ki, mən evə virus gətirə bilərəm ya yox. Onlar bir dənədir. Mən öz işimlə məşğulam və buna görə onlara minnətdaram. Thank you.